Salam əziz izləyicilər və hörmətli müştərilər. Yeni Yasamal, Jasmin Park layihəsindən sizi salamlayırıq. Gözəl bir mənzilimiz, təmirli mənzil satışa çıxıb. Mənzilimiz ilkin ödənişlə satışa çıxarılıb. Aylıq ödənişi 672 manatdır. Sizi mənzillə tanış edim, sonda ümumi qiymət haqqında məlumat verəcəm. Bura mənzilimizin qonaq otağıdır. Gördüyünüz kimi formada açıq zaldır. Bura girdiyimiz mənzilin birinci balkonu idi. Mənzilin girişindən başlamaq istəyirəm. Bu isə mənzilimizin giriş qapısıdır. Burada yerləşir. Belə bir gözəl şkaf yığılıb. Daha sonra keçiddirik. Burada santar qovşağımız mövcuddur. Gördüyünüz kimi formada tam təmirli. Hər bir aksesuarla təmin edilir. Bu isə də açıq şəkildə mətbəx yığılıb. Gördüyünüz kimi formada. Və bura zal hissəsi idi. Daha sonra keçiddirik uşaq yataq otağına. Mənzilimiz 3 otağa düzəlmədi, ümumi sahəsi 72 kvadrat metrdir və gördüyünüz kimi tam təmirlidir. Aylıq ödəniş 672 manat, ilkin ödəniş haqqında məlumat sonunda verəcəm. Bura mənzilimizin ikinci balkonudur, gördüyünüz kimi yola baxır. Daha sonra keçiddirik əsas yataq otağına və gördüyünüz kimi yataq otağı da bu formadadır mənzilin. Mənzilimiz yerləşir, bir dəqiqə edirəm, Yeni Yasamal, Qismət Şadlıq Sarayın yaxınlığı, Jasmin Park yaşayış kompleksində 16 mərtəbəli binanın 8-ci mərtəbəsində ümumi sahəsi 72 kvadrat metrdir, 3 otağa düzəlmə gözəl bir mənzildir və ilkin ödəniş 69 min manatdır, aylıq ödəniş isə 672 manat, 18 il ödəmək şərti ilə mənzil sahibi ola bilərsiniz. Ətraflı məlumat üçün isə səhifədə qeyd olunan nömrələrlə əlaqə saxlayıb həm mənzillə tanış ola bilərsiniz, həm də daha ətraflı məlumat əldə edə bilərsiniz. Təşəkkürlər.